Həmçinin sünnə əməllər içərisində dəyərli qardaşlarım 70-ci deməli bu zikir müsəlmanın qalasında qeyd olunub bu zikir. Və Allah Rasulü bu zikri möminlərin anası Cüveyriyə radiyallahu anhaya deyir. Peyğəmbər sallallahu əleyhi və səlləmin zövcəsi idi, ona deyir bunu. Və gəlib ki, rivayətlərdə ki, Allah Rasulü sübh namazını qılan kimi səhər yerindən durur. Və Cüveyriyə namaz qıldığı yerdə olduğu halda oradan ayrılmır. Duha namazına kimi oturur, onu duhanı gözləyir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm duha namazı vaxtı qayıtdıqda onu yerində görür və deyir ki, mən səni deyir, buradan tərk etdiyim, sən hələ eyni vəziyyətdəsən, yəni buradan tərpənməmsən. Deyir, yox. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ona deyir ki, mən deyir, artıq səndən sonra 4 dənə kəlmə vardır ki, onları 3 dəfə söylədim. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir. 4 dənə kəlmə var, onları 3 dəfə söylədim. Əgər bu kəlmələr sənin bugün söylədiyin sözlərlə ölçülsəydi, mütləq onlardandır ağır gələrdir. Yəni, Cüveyri ilə oturub sübhdən sonra ta duha namazına kimi zikirlər, dualar və s. oxumaq ki, duhanı gözləyir. Amma Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mən getdim, gəldim, səni oturduğum vəziyyətdə gördüm və deyir ki, mən 4 dənə kəlmə öyrəndim ki, sənin o vaxtı etdiyindən üstündür. Sonra onu öyrədir Peyğəmbər sallallahu əleyhi və səlləm. Subhanallah və bihamdihi, adədə xalqihi, və rida nəfsihi, və zinətə arşihi, və midədə kəlmətihi. Yaratdıqlarının sayı qədər, özündən razı olduğu qədər, ərşinin ağırlığı qədər və kəlmələrin çoxluğu qədər Allah Taala'ya həmd və təriflər olsun. Hətta gəlib ki, bu zikir o qədər savabı var ki, mələklər belə onu yazmaqda acizdirlər savabı. Sübh namazından sonra bu zikri 3 dəfə söyləməyə gəlib səhər zikirlərində. Səhər zikirlərində 3 dəfə bu zikri söyləməyə gəlib.